Sabahınız xeyir olsun. Hazırda yolumuz işğaldan azad olunmuş Xocavənd rayonunun Hadrut qəsəbəsinədir. Səfərimizin məqsədi isə buranın içməli su təchizatı ilə bağlı görülən işlərlə daha yaxından tanış olmaqdır. Hazırda yanımda Azərsu'nun mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı var. Səfərimizin proqramı barədə daha ətraflı məlumatı Anardan alacaq. Anar, xoş gördük səni. Səfərimizin məqsədi haqqında daha ətraflı məlumat ver. Hadrut qəsəbəsinə yola düşürük və Hadrut qəsəbəsinin içməli su təchizatı ilə bağlı görülən işlərlə tanış olacaq. Buyur. Sabahınız xeyir, tamaşaçıları da salamlayıram. Bəli, bizim müzəffər ordumuz Ali Baş Komandanın rəhbərliyi ilə çox strateji bir qəsəbə olan Hadrut qəsəbəsini işğaldan azad etdikdən sonra artıq orada bizim həm hərbi hospital yerləşdi, hərbi belə deyim, hərbiçilərimiz orada yerləşdi və qəsəbənin su təchizatında o vaxtlar ciddi problem var idi. Yəni mənbə şəhərdən kifayət qədər uzaq məsafədə yerləşirdi. Demək olar ki, orada su satışmazlığı var idi və bizim mütəxəssislər, mühəndislər, digər texniki heyət əraziyə ezam olundu və ilkin mərhələdə o təhlükəsiz tədbirlə əlaqədar artıq biz şəhərdəki artizan quyularını işə saldıq. Yəni generatorlardan istifadə olunmaqla Hadrut şəhərin qəsəbəsində artizanları işə saldıq və ilkin olaraq həmin o orada məskunlaşan şəxsi heyətin su təchizatını aparmaq üçün və sonradan artıq biz orada tam mənbəni araşdırdıq. Hadisa meşəlidə, Hadrut qəsəbəsinin şimalında meşədəki mənbədə problemlər var idi. Biz orada işlər gördük. Eyni zamanda Hadrut qəsəbəsinin özündəki biz anbarlar artıq əlaqələndirilməsi, sonra sistemə qoşulması və bunların hamısını həyata keçirdik. Su nümunəsini götürüb onu yoxlanmasını apardıq ki, yəni orada suyun təhlükəsizliyi məsələsinə zəmanət verə bilək. Yəni bunların hamısı belə deyim, həll olunduqdan sonra artıq orada biz xidməti təşkil edirik və bu günləri Hadrut qəsəbəsində Azərsu Səhmdar Cəmiyyətinin 24 saat fasiləsiz xidməti təşkil olunubdur. Həmin bu təşkil olunmuş xidmət eyni zamanda Cəbrayılda, Füzulidə, Qubadlıda və Zənginanda da baş verən problemlərin, yəni mövcud şəbəkənin istismarında yaranan problemlərin aradan qaldırılmasına xidmət edir. Yəni ora yönəldilir. Yəni bu günlərə Hadrut qəsəbəsi həm mənbədən, yəni bulaqlardan götürülən su ilə, həm də artesian suları ilə qidalanır və bizim bugünkü ora səfərimizdə məqsəd orada görülmüş işlərlə bağlıdır. Bax, indi biz gedəcəyik. Haradasa biz 30-dan çox qəza aradan qaldırmışıq ötən müddətdə, noyabr ayından indiyə qədər orada və belə deyim, yeni məskunlaşma olan binaların, birisi ki, artıq orada dövlət, bəzi dövlət strukturlarının artıq orada nümayəndələrə əlçilər həmin binaların və yaşayış olan binaların, hərbiçilərin yaşadığı binaların su təchizatı ilə bağlı təftiş aparmışıq orada su vəziyyəti ilə bağlı. Xüsusən də bu soyuq vaxtlarda donma hadisələri baş verir, onların qarşısını almaq üçün işlər görürük. Həm dediyim kimi, bu günləri bizim bir qrupumuz Şuşa şəhərində, bir qrupumuz da Hadrut qəsəbəsində fasiləsiz xidməti biz təşkil edirik. Təşəkkür edirəm, ana. Çox sağ ol. Belə qeyd elədiyim kimi, biz işğaldan azad olunmuş Xocavənd rayonunun Hadrut qəsəbəsinə yola düşürük. Burada Azərsunun gördüyü işlərə yaxından tanış olmaqdır səfərimizin məqsədi. Realda qalın, səfərin təfərrüatları barədə sizə məlumat verməyə çalışacaq.